Azərbaycan xarici investorları cəlb etməkdə davam edir. Bu dəfə Azərbaycanla yaxından maraqlanan, dünyanın bir çox ölkələrinə səfər edən hindistanlı milyarder Cyrus Punavalladır. Dünyada pediatrik vaksinlər hazırlayan Punaval Group şirkətinin rəhbəri olan Cyrus Azərbaycana ikinci dəfədir ki, səfər edir. Bu dəfəki səfərində isə o Azərbaycanda öz biznesini qurmaq istəyində olduğunu deyib. O, Azərbaycanın investisiya imkanlarını yüksək dəyərləndirib. Cyrus səfəri zamanı Azərbaycanın tarixi və mədəni yerlərinə baş çəkib. Onun sözlərinə görə, Azərbaycanla Hindistan turizm sahəsində əməkdaşlığı genişləndirə bilərlər. Düşünürəm ki, turizm Azərbaycanla Hindistan arasında əməkdaşlıq baxımından perspektivli sahə ola bilər. Azərbaycan öz tarixi yerləri ilə hindistanlı turistlərin marağına səbəb ola bilər. Onlar Azərbaycanda atəşpərəsliyin yaranması ilə tanış ola bilərlər. Mən artıq Azərbaycanın bir çox yerlərində olmuşam və ölkənin qədim tarixi çox maraqlıdır. Cyrusla birgə Azərbaycana Hindistandan olan digər biznesmenlər də səfər edib. Onlar isə Azərbaycanın kənd təsərrüfatı ilə maraqlanırlar, əsasən də heyvandarlıqla. Eyni zamanda maşın qayırma və infrastruktur layihələri də maraq doğuran sahələr sayılır. Onlar yatırım imkanları ilə bağlı kiçik və orta sahibkarlarla da görüşlər keçiriblər. Orxan Mədəlov, Şəmistan Məmmədov, Seymur Sahibzadə, CBC.